Selam değerli kanal izleyicileri. Bugünkü videomuz 2022 yıl güven test yapacakları toplusundan sabit cereyan kanunlarına ait olacak. Başlayalım. Nagilin en kəsiyindən vahid zamanda keçen yükün miqdarına beraber olan fiziki kəmiyyət necə adlanır? Deməli, vahid zamanda keçen yükün miqdarı cereyan şiddeti adlanır. İ bərabərdir küb bölü üstünün əsasən təyin olunur. Yəni T1 olanda Q'ya bərabər olan kəmiyyətə deyirik cərəyan şiddəti. Növbəti sual. Cərəyan şiddəti hansı cihazla ölçülür? Cərəyan şiddəti ampermetrlə ölçülür. Cihazlardan hansının köməyə müqaviməti təyin eləmək olar? R bərabərdir U bölünsün I düsturuna əsasən voltmetr və ampermetrdən istifadə etməklə müqaviməti təyin eləmək olar. Doğru cavab C. Elektrik lampasının şərti işarəsi. Lampanın şərti işarəsi C variantında olduğu kimidir. Əriyən qoruyucu A variantı. Burada məsələn 4-cü sualda bir A variantı voltmetrdir, B ampermetr, C lampa, D sabit tutumlu kondensator, E rezistordur. 5-də bundan fərqli olaraq A variantında verilən əriyən qoruyucu, B-də ampermetr bunu dedik. C reostatdır. D. Elektrik zəngi. Y isə qalvanik elementdir. 6. Şərti işarəsi təsvir edilmiş qurğu nə üçün istifadə olunur? Şəkildə gördüyünüz bu qurğu reostatın şərti işarəsidir. O da cərəyan şiddətini tənzimləmək üçün, yəni artırıb azaltmaq üçün istifadə olunur. Müqaviməti 1000 ohm, ucundakı gərginlik 500 volt olan naqildən axan cərəyan şiddətini tapın. Dövrə hissəsi üçün ohm qanununa görə I bərabərdir U bölünsün R. Gərginlik 500-dür. 500 bölünsün 1000 bərabərdir neçəyə? 0,5 amperə. Doğru cavab B. Verilmiş materialdan hazırlanan naqilin uzunluğunu 5 dəfə artırdıqda müqavimət necə dəyişər? Sahə və temperatur sabitdir. Deməli, R bərabərdir, Rho vurulsun, L böl, S düsturuna əsasən. Temperatur sabit olduğuna görə burada Rho sabitdir. Xüsusi müqamət şərtdə verilib ki, S də sabitdir. R L-dən düz asılıdır. Deməli, uzunluq 5 dəfə artıbsa, müqamət də 5 dəfə artar. Doğru cavab C variantı. Şəkildə verilmiş elektrik dövrəsində, yalnız 1 və 2 açarlarını qapadıqda aşağıdakı ifadədən hansılar doğru olar? Yalnız 1 və 2-ni bağlayaq. Demək, bilirsiniz ki, cərəyan müsbət qüsbdən mənfiyə doğru axır. Burada 2 yol ayrıcı yaranır. Demək, yuxarıdakında 1 açarını bağlayanda, bax, bu düyün hissəsinə qədər müqamət yoxdur, aşağıda isə müqamət var. Deməli, cərəyan müqamət olmayan hissəni seçir. 2-dən aşağı gələ bilməz, çünki 3 açıqdır. Ona görə zəngdən keçər və zəngin olduğu dövrə qapanar. Deməli, burada lampa işləməz. Deməli, lampa yanmaz. Zəng isə çalar. Başqa dövrədə qısa qapanma da olmur. Deməli, doğru cavab 2-3 olur. Verilmiş naqilin elektrik müqavimətinin onun uzandakı gərginlikdən asılılığı hansı qrafiklə müəyyən olunur? Bilirsiniz ki, R U'dan İ'dən asılı deyil. Nədən asılıdır? Həndəsi ölçülərdən, materialın növündən və temperaturdan. Dövrə hissəsində axan cərəyan şiddətinin müqavimətdən asılığı ohm qanununa əsasən U böl R, İ R'dən tərs asılıdır. Doğru cavab A. Eyni kütləli, iki mis məftildən birincisi ikinciyə nisbətən 3 dəfə uzundur. Deməli, kütlə sabitdir. Sonra M-in əvəzinə burada D vur V yazarıq. D burada sıxlıqdır. Çünki xüsusi müqamətlə fərqləndirmək üçün D ilə göstərirəm. Buradan da bərabərdir D vurulsun. S vur L yazarıq. Niyə? Kütlə eynidir. Eyni material olduğuna görə sıxlıq da eynidir. Burada deyir ki, birincinin uzunluğu ikincidən 3 dəfə uzundur. Yəni, L1 bərabərdir 3L2-yə. Kütlənin və həcmin sıxlığın sabit olduğunu, həmçinin həcmin sabit olduğunu nəzərə alsaq, uzunluğu böyük olanın
sahəsi kiçik olmalıdır. Onda S2 bərabərdir 3S1 yazaran müqamətləri müqayisə eləməliyik. R bərabərdir Rho vurulsun L böl S düsturuna əsasən Rho'lar eynidir dedik. Deməli R 2 bölünsün L 1 bərabərdir. L'dən düz asılıdır. L 2 bölünsün L 1 S'dən ters asılıdır. S1 böl S2. Deməli L2 olduğu kimi qalar. L1-in əvəzinə yazaram 3L2. Vurulsun. Yuxarıda S1-dir. S1 bölünsün 3S1. S1-lər ixtisar olunar, L2-lər ixtisar olunar, qalar 9'da 1. Yəni R çarpaz vursaq R1 bərabərdir 9 R2-yə. R1 bərabər 9 R2 doğru cavab A variantı. Suala xüsusi diqqət edin, maraqlı sualdır. 13. Uyğunluğu müəyyən edin. Vermiş etik dövrəsində yalnız 1 və 2-yi qapadıqda, 1 və 2-ni qapadıqda, yalnız 2 və 3-ü qapadıqda doğru olan variantları seçməliyik. Əvvəlcə 1-3-dən başlayaq. 1 ilə 3-ü bağlasaq, 1 ilə 3-ü bağlasaq, deməli yuxarıdakı zənglə lampa bir-birinə paraleldir. Hər ikisindən cəryan keçər, yuxarıdan da, aşağıdan da. Hər ikisi işləyər. Yəni lampa yanar, zəng çalar. 1-ə uyğun gəldi C. Lampa yanar, zəng çalar. Sonra 1 və 2-ni bağlayıblar. Mən indi hər dəfə silib təzədən göstərməyə çalışacağam. Deməli 1 ilə bağlayıblar 2-ni. 1 ilə 2-ni bağlayanda cərəyan müsbət qütbdən gəlir, qarşısına 2 yol çıxır. Birində müqamət yoxdur, yuxarıda, aşağıda isə müqamət var. O müqamət olmayan yolu seçir və davam edir. 2-dən aşağı cərəyan gələ bilməz, çünki 3 açıqdır. Deməli burada lampa işləməz. Lampa yanmaz, zəng çalar. Lampa yanmaz, zəng çalar. Olacaq burada B variantı. Sonra isə yenidən bunları silirəm. Siz videoda geri qaytarmaqla baxa bilərsiniz. 2 və 3-ü bağladıqda. 2 və 3-ü bağladıqda. Təbii ki, yenə cərəyan gəlir. Qarşıda 2 yol var. Yuxarıda açar-açıq olduğuna görə cərəyan keçmir. Gəlir lampadan. Yenə qarşısına 2 yol çıxır. Yuxarıda, deməli, yuxarıda 2 ilə 2 açan olduğu hissə ilə geçsə burada zəng var. Müqamət var, yəni aşağıda isə yoxdur. Deməli, cərəyan aşağıdan keçib gedər. Bu zaman nə olacaq? Lampa yanar, zəng çalmaz. Lampa yanar, zəng çalmaz variantı da A variantı olur. Lampa yanmaz, zəng çalmaz variantı. Lampa yanmaz, zəng çalmaz. Bunun üçün nə olmalıydı? Açarların hamısını eyni anda birləşdirmək lazım idi. Deməli, doğru cavab 1C, 2B, 3A olur. 14. Venn diaqramında xüsusi müqamət və müqamət üçün uyğun bəndləri qeyd etmək lazımdır. Skalyardır hər ikisi. Vahidi ohmdur müqamətin. Bəsdə vahidi 10 metrdir xüsusi müqamətin. Naqilin hazırlandığı maddədən asılıdır hər ikisi. Asılıdır. Uzunluq və enkəsi sahəsindən asılıdır bu müqamətdir. Xüsusi isə materialdan və temperaturdan asılı olur yalnız. Açar sözlərdən müəyyən ardıcıqla istifadə edərək mətni tamamlayın. Yüklü cərəyanlı nizamlı hərəkəti elektrik cərəyanı adlanır. Bu 4 olar. Maddədə fasiləsiz elektrik cərəyanı mövcud olması üçün deməli zəruri şərtlər 6. Aşağıdakılardır. Maddədə bütün cisim boyunca hərəkət edə bilən sərbəst yük daşıyıcılar olmalıdır. Baxaq görək 5. 5 uyğun gəlir. Bu zərəciklə onların müəyyən istiqamətdə hərəkətini təmin edən qüvvə təsir etməlidir. Elektrik qüvvəsi 1. Etməlidir. Elektrik cərəyanı keçdiyi naqil və naqillərdən ibarət elektrik dövrəsi qapalı olmalıdır. Elektrik cərəyanı istiqaməti şərti olaraq naqildəki elektrik sahəsinin intensivliyinin istiqamətində olmalıdır. Yəni 4, 6, 5, 1, 2, 3. Növbəti sual.
Biraz soğuğun düşüb görək oxuya biləcəkmi? Açar sözlərdən istifadə edib mətni tamamlamalıyıq. Yüklü cərəyanın nizamlı hərəkəti elektrik cərəyanı olmalıdır. Burada yəqin ki 2 olacaq. Elektrik cərəyanı adlanır. Ədədi qiymət üçün naqliyyə kəsinin vahid zamanı keçən elektrik miqdarına bərabər olan fiziki kəmiyyət cərəyan şiddətidir. Bu da olar 4. Elektrik cərəyanı istiqaməti naqildəki elektrik sahəsinin intensivliyi. Burada böyük ehtimal 5'dir. Demək, elektrik sahə intensivliyi istiqamətində olmalıdır. Burada 5 yazıram. Cərəyan şiddətinin vahidi amperdir. B-si de əsas vahidlərdən biridir. Cərəyan şiddəti ampermetr ilə ölçülür. Deməli, doğru cavab belə olacaq. 2, 4, 5, 1, 3. Voltmetrin göstəriciyə əsasən aşağıdakılar müəyyən edin. Ölçmə həddi. Burada görürük, əvvəlcə voltlandı. Ən çox neçəni ölçər? 200 voltu ölçər. Buraya yazıram 200 volt. Cihazın xətası bilirsiniz ki, bir bölgünün yarısıdır. Ona görə birinci bir bölgünü tapaq. 100'dən tutaq ki, çıxaq burada 50'ni. Elər 50. Aradakı bölgüləri sayırıq. 1, 2, 3, 4, 5. Deməli, fərq 50'dir. 5 bölgü var. 50 bölünsün 5, 10 volt edər. 10 volt. Xəta bir bölgünün yarısıdır. Yəni 10 voltun yarısı neçə eləyər? 5 volt. Cihazın göstərişini soruşur. Deməli, hər bir bölgü onu göstərirsə, bu neçə olar? 150'ye çatmayıb. 140 volt olar. Belə. Növbəti B variantına baxaq. Naqildəki cərəyan şiddəti 6,4 amperdir. 1 saniyədə keçən elektron sayını tapın deyir. T bərabərdir 1 saniyə. Qeyd edirəm. Bilirsiniz ki, I bərabərdir Q böl T-dir. Cərəyan şiddətinin düsturlarından biri Q-nün əvəzinə N vur Y yazarıq, bölünsün T. T 1 olduğuna görə onda biz nə edəcəyik? N-i tapmalıyıq da. N bərabərdir I vur T bölünsün 7. İ-nin qiyməti 6,4-dür. T 1-dir. Y də 1,6. 10 üstü mənfi 19-dur. 64-ü 16-ya bölündə 4 eləyər. 4, 10 üstü 19. Doğru cavab C. 1,6 amper cərəyan şiddəti axan naqilin kəsindən 20 saniyə müddətini keçən elektron sayını soruşur yenə. Yuxarıdakı kimi tapa bilərik. N bərabərdir I vur T böl Y. 1,6 vurulsun 1, bölünsün 1,6, 10 üstü mənfi 19. 1,6'ın 1,6'ya bölündə 1 eləyər. Bu da 10 üstü 19 edər. Düz yazdıq mı baxaq. 20 saniyədir burada. Üzr istəyirəm. 20'ye vurmalıyıq tapdığımız cavabı. Vur 20. 20. Bu da neçə eləyər? 2, 10 üstü 20. Üçüncü sualda 10 saniyə ərzində naqilin kəsiyindən keçən yükün miqdarını hesablayın. İT qrafikində fiqurun sahəsi həmin müddətdə naqildən keçən yükü verir. Bunların 0,8 vurulsun 10. Neçə eləyər? 8 kulon. Doğru cavab B. Dördüncü sualda cərəyan şiddətini soruşurlar. I bərabərdir delta Q bölünsün T'dir. Yük 2 kulondan 4 kulona qədər dəyişib. Nə qədər dəyişib? 2 kulon. 2 bölünsün 8. 4'də 1, bu da 0'dan %25 amperə bərabər olar. Sonra naqildən axan cərəyan şiddətinin gəlinti hansı qrafiki verilib? Müqaviməti tapın. Bilirik ki, R bərabərdir U bölünsün İ-yə. U bölünsün İ bizə verər kotangens alfanı. Kotangens alfanı, yəni kotangens 45 dərəcə. Kotangens də kosinus böl sinusdur. Yəni kök 2 böl 2 bölünsün kök 2 böl 2 edər 1, 10. Doğru cavab C. 6. K açıq olduqda, açar açıq olanda, buna 1-2 deyək. 1 vəziyyətində olanda ampermetrin göstərişi olub 3 amper, yazıram bura I1 bərabərdir 3 amper.
Açar qapandıqda, yəni iki vəziyyətində olanda cərəyan şiddətinin qiymətini hesablayın, yəni göstərişi nə qədərdir. Deməli, burada dövrə səthi üçün 10 qanundan istifadə edəcəyik. Burada ampermetr ümumi cərəyanı göstərir. Yaza bilərik, əvvəlcə I1 bərabərdir, U dəyişmir burada, U bölünsün. Deməli, açar açıq olduğuna görə təkcə cərəyan gəlib hardan keçir, 4 ohmdan keçir. Deməli, bölünsün 4 yazaram bura. O da bərabərdir 3-ə, yəni 3 amperlikdə şərtdə verilir. İ2 bərabərdir, U bölünsün, yəni U dəyişmir. İndi aşağıda 2 dənəsi var, ardıcıldır, bu 4 edir. Ümumi müqamət isə 4 ilə 4 paralel olduğuna görə sayına bölürük, olur böl 2. Yuxarıdan baxan, burada U-nu tapsaz, U bərabərdir 4 vur 3. Onun yerinə mən yazıram 4 vur 3 böl 2 bərabərdir 6 amper olur. Doğru cavab B variantı. Növbəti sual 7. Reostatın sürüşən kontaktını sola hərəkət etdirdikdə sol tərəfə. Ampermetrin göstərişi və voltmetrin göstərişi necə dəyişər? Deməli, bura bir epsilonla R yazaq. Növbəti başlıqlarda görəcəksiniz. Bu, elektrik qüvvəsidir. R isə mənbənin daxili müqamətidir. Sürgünü sol tərəfə çəkəndə cərəyan keçən hissənin uzunluğu azalır. Bizə nə deyilir? Sola çəkdikdə. Deməli, R bərabərdir. R vurulsun, L bölünsün, S. Sol tərəfə çəkəndə uzunluq azaldığına görə müqamət azalır. Bilirsiniz ki, İ də R-dən tərs asılır. R azalırsa, cərəyan şiddəti artar. Deməli, ampermetrin göstərişi artmalıdır. Burada U isə gərginlik düşküsüdür. Yəni, gərginliyi ölçür. Onda U bərabərdir. Epsilon çıxılsın, İR düsturuna əsasən təyin edə bilərik. Epsilon və kiçik R daxili müqamət sabitdir. İ artarsa, U azalar. Deməli, ampermetrin göstərişi artar, voltmetrin göstərişi isə azalar. Ampermetrin göstərişi artar, voltmetrin göstərişi azalar. Doğru cavab A variantı. Reostatın keçən cərəyan şiddətinin naqilin müqaviməti nasıl diagramına əsasən, cərəyan şiddətinin naqilin uzandakı gərginlikdən nasıl qrafikini tapın. 1-2 hissəsinə fikir verək. İ, R-dən tərs asılır. Əvvəlcə yuxarıda yazıram, Ohm qanunun üstünü İ bərabərdir, U böl R. 1-2-də görürsünüz ki, R artır, İ azalır. R artır, İ azalırsa, deməli, gərginlik sabit olmalıdır. Bu, konstant. 2-3-də, 2-3-də necə? R sabitdir, qrafik R-ə perpendikulyardır. İ artır. R sabit, I artırsa, deməli, U da artır. Bizə nə lazımdır? I ilə U. Birincidə, U sabit olan, baxın, 1-2-də, U sabit, I azalan. U sabit, I azalan. A variantı uyğun gəlir, B uyğun gəlir, C uyğun gəlir, D uyğun gəlmir. D-ni silirəm. Y də uyğun gəlmir, yenə də sildik. Sonra baxırıq, İ də artsın, U da artsın. Deməli, A variantında görürsünüz, İ sabit, U artır. Deməli, bu da deyil doğru cavab. C variantında İ sabit, U azalır. Bizə hər ikisi artan lazımdır. C də səhv cavabdır. 2-3, B variantına fikir versəz, İ də artır, U da artır. Bizə lazım olan doğru cavab B variantına uyğun gəlir. Verilmiş naqilin uzandakı gərginliyi 10 volt artırdıqda cərəyan şiddəti 20% artır. Gərginlik əvvəlcə nə qədər olub? Deməli, verilmiş naqil deyirsə, R sabitdir. Gərginlik 10 artıb. Yəni, U2 bərabərdir. U1 üstə gəlsin 10 voltdur. Cərəyan şiddəti 20% artıb. Yəni, 1.2 dəfə artıb. I2 bərabərdir. 1.2 I1. R sabitdirsə, U ilə İ düz asılıdır. Deməli, cərəyan şiddəti 1.2 dəfə artıbsa,
U da 1,2 dəfə artmalıdır. Yazıram U2 bərabərdir 1,2 U1. U2 sol tərəfdə U2 ilə bərabərdir. Deməli sağ tərəfdə bərabər olmalıdır. 1,2 U1 bərabərdir U1 üstəgəl 10. 1,2-dən 1-i çıxanda 0,2, 0,2 U1 10-dursa hər tərəfini bölsəm 0,2-yə U1 bərabərdir 100 böl 2, yəni 50 volt olar. Doğru cavab D. Bizdən əvvəlki qiymətini soruşur, gərginliyin olacaq 50. Rheostatdakı cərəyan şiddətinin qrafiki verilib, gərginlikdən hansı qrafiki, müqavimət necə dəyişir? Bayaq da yazdığımız kimi R bərabərdir U bölünsün I yazarıq. Əvvəlcə I də azalır, U da azalır. Deməli R sabit olmalıdır. 1, 2 də R sabit olmalıdır. Diğer variantları çıxırıq buradan. Sonra 2, 3 də I sabit, I sabit, U artır. Deməli R artıb. 2, 3 də artma olmalıydı. Ona görə D variantını da çıxırıq. Doğru cavab olacaq A variantı. 11. Naqilin enkəsindən keçən yükün zaman hansı diaqramı verilib? 1, 2, 3 nöqtələrinə uyğun cərəyan şiddətlərini müqayisə edin. Deməli, Q-nün T-dən hansı qrafiki düz xəttdir? Bu nöqtələrdən keçən və koordinat başlanğıcından keçən düz xəttlər çəkə bilərik. Q-nün T-dən hansı qrafikində, deməli, Q-nün T-dən hansı qrafikində bucağın tangensi cərəyan şiddətini verir. I bərabərdir tangens alfa. Harda bucaq böyükdürsə, orada deməli cərəyan şiddəti böyük olacaq. Alfa 1 böyükdür. Alfa 2 ilə alfa 3 isə bir-birinə bərabərdir. Çünki eyni xəttin üzərindədir. Tangens artan funksiya olduğuna görə bucağı böyük olanın cərəyan şiddəti böyükdür. Yəni 1 böyükdür, 2, 3 bərabərdir. Doğru cavab A. 12. Daxili müqaviməti nəzərə almayan sabit gərgin mənbəyinə qoşulmuş keçici naqilin yalnız uzunluğunu azaltdıqda. Daxili müqavimət nəzərə alınmır. Yalnız deməli nə azaldırlar burada? Uzunluğu azaldırlar. Müqaviməti soruşur, cərəyan şiddətini soruşur, xüsusi müqavimət soruşur. Deməli, müqavimət R bərabərdir. Rho L böl S düsturuna əsasən yalnız uzunluğu azaltmışıqsa müqavimət azalar. Deməli, müqavimət azalar. 2 doğrudur. Müqavimət azalarsa I R-dən tərs asılıdır. R azalırsa I artar. Cərəyan şiddəti artar. Deməli, 3 doğrudur. Bir səhvdir üstündən xətt çəkək. Deməli, 3 düzdürsə 4 də səhvdir. Xüsusi müqavimət asılı deyil uzunluqdan, sahədən. Deməli, xüsusi müqavimət dəyişmir olmalıdır. Xüsusi müqavimət artır, səhvdir. Çünki temperatur dəyişərsə xüsusi müqavimət dəyişər. Deməli belə. Beləliklə videonun sonuna çatdıq, dəyərli izləyicilər. Görürsünüz, növbəti başlıq burada ardıcıl və paralel birləşmədir. Bunu əvvəlki videolarda paylaşmışam. Oradan da baxa bilərsiniz. Növbəti videoda yəqin ki, cərəyan mənbələrinin birləşməsinə aid olacaq. Sağ olun, bəyənib paylaşmağı unutmayın.